Prezident İlham Əliyevin Berlində Almaniya kansleri Olaf Scholz ilə tək tək-tək, sonra geniş tərkibdə görüşü olub, sonra mətbuat konfransı keçiriblər. Dövlət başçısının Almaniya prezidenti Frank Walter Steinmayr ilə də tək-tək tək və geniş tərkibdə görüşü keçirilib. Almaniya prezidenti Frank Walter Steinmeier prezident Elham Əliyev qarşılayıb. Dövlət başçısı fəxri qonaqlar kitabına ürək sözlərini yazıb. Dövlət başçıları təkbədə görüşdən sonra geniş tərkibdə görüş keçirib. Görüşdə prezident İlham Əliyev bildirib ki, biz Azərbaycan və Ermənistan arasında münasibətlərin sülh yolu ilə təhərrünə töhfə vermək üçün əlimizdən gələni edəcəyik. Xüsusən ötən ilin oktyabrında soçdakı görüşlərdən sonra Ermənistanın və Azərbaycanın bir-birinin ərazi bütövlüyünü və suverenliyini tanıdığı bir zamanda razılıqma əldə etmək üçün yaxşı şans var. Bu sazişi gec-tez imzalamaq yaxşı fikirdir. Biz beynəlxalq hüquqa əsaslanan və bizim mövqeyimizə görə sülh sazişinin əsasını təşkil etməli olan beş prinsiplik bir hazırlamışdır. Almaniya prezidenti isə Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşmasına və sülh müqaviləsinin imzalanacağına ümidvar olduğunu bildirib. Frank Walter Steinmeier Almaniyanın Avropa İttifaqı Şurasının prezidenti Şarl Michelin apardığı missiyaya dəstək verdiyini qeyd edib. Bildirib ki, Şarl Michelin missiyasına hər iki tərəfin etimadı var. O, həmçinin Amerika Birləşmiş Ştatlarının Dövlət Katibi Entini Bilinqinin də Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması prosesinə ciddi dəstək və təqdir verdiyini bildirib. Almaniyanın dövlət başçısı Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini dəstəklədiyini vurğulayıb. Prezident Ilham Əliyev qeyd edib ki, Azərbaycan Ermənistanla sülh müqaviləsinin imzalanma prosesini Avropa İttifaqı Şurasının prezidenti Charles Michel'in missiyası, Brüssel sülh gündəliyini dəstəkləyir. Məsbət sənədə aparılan görüşlərdə qəbul edilən bəyanatlarda sülh müqaviləsinin və sülh gündəliyi platformasının müəyyən olunduğunu diqqətə çatdırıb. Dövlət başçısı qeyd edib ki, beş prinsip əzində əhatə edən sülh müqaviləsinin imzalanması ilə bağlı təşəbbüs Məs Azərbaycan tərəfindən irəli sürülüb və iki ölkə arasında sülh müqaviləsi bu prinsiplər əsasında imzalanıla bilər. Azərbaycanın mövqeyi iki yanaşmadan ibarətdir. Birinci yanaşma Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması, ikinci yanaşma isə Azərbaycanın Qarabağın erməni sakinlərlə dialoqunun həyata keçirilməsidir. Prezident Əliyev deyib ki, Azərbaycan tərəfindən müəyyən olunmuş nümayəndə martın 5-də Azərbaycanın Qarabağ bölgəsindən olan sakinlərlə görüşüb Azərbaycan Prezident Administrasiyası tərəfindən Qarabağın Erməni iqtisadiyyatının nümayəndələri reintegrasiya məsələləri və bir sıra infrastruktur layihələrinin həyata keçirilməsi üzrə təmasların davam etdirilməsi üçün Bakıya dəvət olunub. Dövlət başçısı Azərbaycanın Laçın yolu ilə bağlı məsələsinə toxunaraq bu yolun blokadada olması barədə Ermənistanın iddialarının tamamilə əsasız olduğunu qeyd edib. Yol üzrə hərəkətin təmin edildiyini dekabrın 12-dən etibarən Rusya sülh məramlarının və Beynəlxalq Qırmızı Xaç Komitəsinin xətti ilə 4000-dən artıq nəqliyyat vasitəsinin 150-dən çox tibbi yardıma ehtiyacı olan şəxsin keçdiyini vurğulayıb. Prezident İlham Əliyev Rusya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində Ermənistan silahlı qüvvələrinin mövcudluğunun və Laçın yolundan hərbi məqsədli hərbi daşımalar üçün istifadənin Azərbaycan tərəfinin narahat etdiyini bildirib. Dövlət başçısı üçtərəfli bəyanat əsasən Zəngəzur dəhlizinin açılması ilə bağlı Ermənistanın üzərinə düşən öhdəlikləri yerinə yetirmədiyini qeyd edib. Laçın yolunun son nöqtəsində Azərbaycan və Ermənistan sərhədində Azərbaycanın müvafiq sərhəd keçid məntəqəsinin yaradılması ilə bağlı təklifi barədə məlumat verir. Almaniya prezidenti Frank Walter Ştanmayr Cənubi Qafqaz regionuna kifayət qədər bələd olan siyasətçilərdəndir. Almaniya ATƏT-ə sədrlik etdiyi dövrdə ATƏT-in fəaliyyətdə olan sədri statusunda regional dəfərlərlə səfər edən Ştanmayr Ermənistan-Azərbaycan arasında münaqişənin tarixi gedişatı barədə kifayət qədər məlumatlıdır. Ümumilikdə son dövrlər Almaniyanın Cənubi Qafqaz regionunda fəallaşması müşahidə edilir. Bir müddət əvvəl ixtanma edim, prezident Ilham Əliyevin zəng etməsi, Azərbaycan prezidentinin işgüzar səfərə dəvət etməsi, aparılan müzakirələr də bunun bariz nümunəsidir. Bu bir daha göstərir ki, Almaniya da Cənubi Qafqaz regionunda Azərbaycanın əhəmiyyətini yaxşı dərk edir və Mərkəzi Asiya ölkələrilə təmasların həyata keçirilməsində ölkəmizin rolunu yüksək qiymətləndirir. Prezident İlham Əliyevin Almaniyanın kansleri Olaf Scholz ilə təkbətək -tək və geniş tərkibdə görüşü olub, sonra birgə mətbuat konfransı keçirilib. Prezident Eləməliyev bildirib ki, Azərbaycan 30 ilə yaxın erməni işğalına məruz qalıb. İşğal və etnik təmizləmə nəticəsində torpaqlarımızın 20%-ə yaxını işğal altına düşüb və 1 milyondan çox azərbaycanlı Ermənistan tərəfindən öz doğma torpaqlarından qovulub. Biz 2 il yarım bundan əvvəl vətən müharibəsi nəticəsində öz ləyaqətimizi, ərazi bütövlüyümüzü, hüquqlarımızı döyüş meydanında bərpa etdik deyə dövlət başçısı vurğulayıb. İndi isə sülhün zamanı çatıbdır. Biz Ermənistanla sülh təklif eləmişik, beş prinsip əsasında sülh müqaviləsini təklif eləmişik və ümid edirəm ki, bu şansı Ermənistan qaçırmayacaq və nəhayət Cənubi Qafqazda sülh və əməkdaşlıq dövrü başlayacaqdır. Almaniyə Azərbaycan arasında əlaqələr yüksək səviyyədədir. Siyasi dialoq müntəzəm olaraq aparılır deyən dövlət başçısı Azərbaycanın Avropa məkanına qaz ixracatını artırdığını da bildirib. 2021-ci ildə əgər Avropaya 8 milyard kubmetr qaz ixrac etmişiksə, bu il bu rəqəm hardasa 12 milyard kubmetrə çatacaq. Bu bizim ümumi ixracatımızın ə yarısı deməkdir. Gələcəyillərdə öz ixrac coğrafiyamızı Avropada genişləndirmək istərdik. Azərbaycanın çox geniş bərpa olunan enerji potensialı var. Təkçi Xəzər dənizinin külək enerji potensialı 157 gigavata bərabərdir və artıq bir neçə kontrakt imzalanıb. Dövlət başçısı bildirib ki, gələcəkdə Azərbaycan Avropaya təkcə təbii qaz deyil, yaşıl enerjiyə ixrac edən ölkəyə çevriləcək.